Salam hörmətli izləyicilər, video keçməzdən əvvəl kanalımıza keçib abunə olmağı, video bəyənməyi və şərh yazmağı unutmayın. Ev Zabat qəsəbəsində yerləşir, marşruta, magistral yola, Zabat dairəsindən yaxın ərazidə yerləşən, 3 sotda 2 mərtəbəli 6 otaqlı tam təmirli həyət evi satılır. Bu evin xarici görünüşüdür, həyətində əlavə əkinçü sahəsi yerdə ayrılıbdır, həyətinə rahat 3-4 maşın daxil olur. Qazı su ışığı daimidir, sistemi kombidir, kanalizasiya mərkəzdir. Evin həyətini göstərim sizə dostlar. Bu evin həyətidir. Həyətində pisetkasıdır. İndi isə daxil olaq evə. Bu evin dəhlizidir, birinci mərtəbəsidir. Birinci mərtəbədə dostlar, qonaq otağıdır, bir yataq otağı, mətbəx və sanitar qoşulardan ibarətdir. Onu da qeyd edim ki, dostlar, birinci mərtəbə tamamilə istiqboldur. Tam təmirlidir, qoşadaşdır. Bu evin pilləkənidir. İndi isə sanitar qoşağını göstərim sizə. Sanitar qoşağı da ayrılıqda yerləşir. Kombi sistemidir. Bu evin sanitar qoşağıdır. Birinci mərtəbədə yerləşir. Bu evin hamamıdır. Bu evin mətbəxidir, birinci mərtəbədə yerləşir, ikinci mərtəbədə mətbəx var dostlar. Bu evin birinci otağıdır. İndi qonaq otağını göstərim sizə. Evin kvadratı 280 kvadratdır dostlar. Bu evin qonaq otağıdır. Tam təmirlidir. Qonaq otağının həyəti görmək mümkündür. Pilləkən altıdır. Əldamı kimi düzəltmək mümkündür. İndi qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə 4 yataq otağı, 1 mətbəx və sanitar qoşulardan ibarətdir. Onu da qeyd edim ki, evin sənədi qupsat dostlar. İpotekaya yararlı. Bu isə ikinci mərtəbənin dəhlizidir. Bu evin ikinci otağıdır. Bir daha qeyd edim, evin qaz su ışığı daimidir. İstilik sistemi kombidir, kanalizasiya mərkəzidir. Kvadratı 280 kvadratdır. Sənədi qupçadır. Bu evin üçüncü otağıdır. Bu evin dördüncü otağıdır. İkinci mərtəbədə kombi xəttləri çəkilibdir. Hazır evdir. Bu isə evin beşinci otağıdır dostlar. Çox gözəl yerdə yerləşir. Magistral yola, marşruta, Zabrat dairəsinə yaxın yerdədir. Qupçalı yerdir, kanalizasiyası var. İkinci mərtəbənin mətbəxidir dostlar. Otaqda eləmək mümkündür.
mətbəx kimi nəzərdə tutulurdu bura. Və ikinci mərtbənin sanitar qovşağı. Bu isə ikinci mərtbənin sanitar qovşağı. Bir daha qeyd edeyim. Ev Zabat qəsəbəsi marşruta magistral yola Zabat dairəsinin yaxın ərazidə yerləşən 3 sotda 2 mərtəbəli 6 otaqlı 2 sanitar qovşağı 2 mətbəxdən ibarət olan gözəl həyət evi satışa çıxarılıbdır. Bu evin xarici görünüşüdür, həyətidir. Həyətində pisetkasız dostlar. Qazı suyu işığı daimidir, stil sistemi kombidir. Evin birinci mərtəbəsi isti poldur tamamilə. Kvadratı 280 kvadratdır, kanalizasiya mərkəzdir. Evin sənədi qupçadır, ipoteka yararlıdır. Evin qiyməti 135 min manatdır. Real azı qiymətlendirim olacaq. Diqqətli üçün, çox sağ olun.